Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərimiz. Hər birisi 2 sotda yerləşən, 2 dənə yanaşı paket kupçalı evlərimiz satışa çıxarılıb, ipotekaya tam yararlı. Qazı, suyu, işığı və mərkəzi kanalizasiyası 6 nömrəli məktəbə çox yaxın bir ərazidə yerləşən həyat evlərimiz. Qeyd edim ki, baxın, 2 qonşu, 2 dost, 2 qardaş və yaxud yaxın olan hər 2 adam yanaşı vaxtlarırsa ala bilər və hər ikisinin alan müştəriyə daha gözəl endirim olunacaq təbii ki. Həyatın tamiti də döşənilib, qazı, suyu bir daha vurgulayıram. Hər birisi qaydasında xarici görünüşü haqqında məlumat verim. Baxın, 2 mərtəbə, mərtəbələr arası monolit beton və şəbəkə pəncərələrdən istifadə olunub, gördüyünüz kimi pilləkənlərimiz isə aqlay daşlarla döşənilib. Zirzəmisi, baxın, hündür bir zirzəmisi var, gördüyünüz kimi quraq ərazidir, hündür ərazidir, isidilmə kombi sistemidir. Baxın, belə bir geniş həyət yanı sahəsi var. İstənsəniz o hissəni bisetka da sala bilərsiniz və keçək evimizin iç təqdimatına. Evimiz geniş bir evdir. Qeyd edim ki, satışda bu qiymətə, bu kvadratda ev həqiqətən yoxdur. Baxın, belə bir gözəl işıqlı dəhlizi var. Giriş qapısından içəri daxil olduqda sağ tərəfdə ikinci mərtəbəyə qalxan pilləkənimiz, üzbəüz sanitar qovşaq, solda isə qonaq otağı və arxa hissəsində isə gördüyünüz mətbəxdir. Dəyərli izləyicilərimiz, baxın, belə bir gözəl işıqlı qonaq otağımız var. Kvadratı maşallah olsun, genişdir. Belə bir gözəl, geniş, işıqlı qonaq otağı. Və yatağı üzr istəyirəm, mətbəximiz gördüyünüz kimi. Və birinci mərtəbənin sanitar qovşağı. Dəyərli kanal izləyicilərimiz, birinci mərtəbədə yerləşir qonaq otağı. Mətbəx, sanitar qovşaq, pilləkənimizin altında kladovka və qeyd edim ki, baxın, istifolun xəttləri. İkinci mərtəbədə yerləşir yataq otaqlarımız və yenə bir sanitar qovşaq. Otaqlarımızın kvadratı da genişdir. İndi görəsiniz, özünüz canlı şahid olarsınız. Mərtəbə arası monolit beton. Və ikinci mərtəbəyə qalxdıqda sağ tərəfdə daha bir sanitar qovşaq və yataq otaqlarımız. Baxın, otaqlarımızın kvadratı genişdir gördüyünüz kimi. Ən kiçik yataq otağımız elə budur. Digər. Buranın yataq otağı deməzdim. Bura qonaq otağı boydadır. Genişdir. Pəncərəsinin qarşısı açıqdır. Fikir verdinizsə, evimizdə digər yataq otağımız, sonuncu yataq otağımız nə deyəcəydim? Fikir verdinizsə, bütün otaqlarımızın pəncərəsinin qarşısı açıqdır. Günəş işığı rahatlıqla bütün otaqlarımıza düşür. İkinci mərtəbənin sanitar qovşağıdır. Və bu otağımızın ən üstün cəhəti gördüyünüz kimi eyvana çıxır.